22 iyul Azərbaycan Milli Mətbuat və Jurnalistika gününün 145-ci il dönümü münasibəti ilə bir qrup jurnalist təltif olunub. Tədbir Avropa Azərbaycanlıları Kongresinin təşkilatçılığı ilə baş tutub. Avropa qitəsindəki Azərbaycan təşkilatlarının və icmalarının həyat və fəaliyyətini davamlı olaraq dolğun, operativ şəkildə işıqlandırdığına görə Real Təhlil və İnformasiya Mərkəzinin direktoru Mirşahin Ağayev, Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu, APA Holding Prezidenti Vüsalə Mahir qızı, Gündəlik Telegrafın direktoru Aynur Camal qızı, Demokrat Az Xəbər saytının rəhbəri Vasif Həsənli, Interpress Az saytının rəhbəri Toğrul Allahverdili, Yeni Çağ qəzetinin baş redaktoru Agil Fərəcov Avropa Azərbaycanlıları Kongresinin xatirə medalı ilə təltif edilib. Bu medal iş medalıdır ki, biz 10 media rəhbərinə veririk. Bu her zaman diaspora ile işleyen, diaspora, Avropadaki diaspora təşkilatlarını, fəaliyyətini işıqlandıran mətbuat orqanlarına biz təltif etmişik. Mən həm də Qarabağlı Azərbaycanın bir vətəndaşı olaraq bu medalı alıram. Bunun da sevinci bir başqadır. Onurlu, qürurlu bir ölkənin vətəndaşı olaraq alıram. Əvvəllər biz çox təltiflərimiz olub, amma heç birində bu duyğuları yaşamamışıq. Ona görə Azərbaycanın bütöv Azərbaycanın, Qarabağ artıq Azərbaycan olduğu üçün bu təltiflərin önəmi də bir başqa mənə sevinç verir. Bu həm də ona görə bizim üçün qiymətlidir, önəmlidir ki, bunu Avropada yaşayan Azərbaycanlıların belə deyək təsis etdiyi bir təşkilatın adından bizə təqdim edilir və düşünürəm ki, bu çox önəmli bir məsələdir. Çünki Azərbaycan indi çox qürurlu günlər yaşayır. Yəni bizim taleyimizin, son 200 illik taleyimizin ən belə deyək parlaq səhifəsidir. Tariximizin ən parlaq səhifəsidir. Biz Bakı şəhərində, ölkəmizin paytaxtında hərbi qənimətlər parkını açmışıq. Yəni bu demək olar ki, bizim düşmən üzərində son 200 illik belə deyək müddətdə həyata keçirə bilmədiyimiz sadəcə arzudan, xəyaldan ibarət olan bir reallıqdır ki, biz bunu həyata keçirdik, bunu gerçəkləşdirdik. Tədbirdə Avropa Azərbaycanlıları Kongresi də mükafatlandırılıb. Mükafatı Mətbuat Şurasının sədri Əflatun Amaşov təqdim edib. Qeyd edək ki, dünyanı bürüyən koronavirus pandemiyası və sərt karantin tədbirləri ilə əlaqədar olaraq mükafatlandırma mərasimi indiyə təsadüf edib.